Azərbaycan Respublikasının Milli Məclisi bir palatalı orqandır. 125 deputatdan ibarətdir. Onlardan 4-ü rəhbərlikdə təmsil olunur. Rəhbərlik Milli Məclisin sədri, sədrin birinci müavini və sədrin iki müavinindən ibarətdir. Milli Məclisin aparatı isə rəhbər, bir müavin, katiblik, 10 şöbə, 23 sektor və işlər müdürünün xidmətindən təşkil olunub. İntizam və hesablayıcı komissiya fəaliyyət göstərir. Parlamentin növbəti çağırışının ilk iclasını ən yaşlı millət vəkili açır. O, seçilmiş deputatların siyasını oxuyur və Milli Məclisin sədri seçilənədək birinci iclası aparır. Birinci iclasa sədrlik edənin təklifi ilə hesablayıcı komissiya bu arədə qərar qəbul edildikdən sonra isə Milli Məclisin sədri və onun müavinləri seçilir. Bununla da parlamentin növbəti çağırışının birinci iclası işini bitirir. Milli Məclisin sədri parlamentin deputatları arasından gizli səs vermə yolu ilə seçilir. Elektron sistemdən istifadə zamanı nasazlıq yarandıqda gizli səs vermə bültenlər vasitəsilə həyata keçirilir. Deputatlar Milli Məclisin sədri vəzifəsinə namizədlər irəli sürə bilərlər. Hər deputat yalnız bir namizəd göstərə bilər. Səs verməyə azı 10 deputatın dəstəklədiyi namizədlər buraxılır. Milli Məclisin sədrliyinə hər namizəd hesablayıcı komissiyanın tərkibinə əlavə bir deputat daxil edə bilər. Gizli səs vermə nəticəsində azı 63 deputatın səsini almış namizəd Milli Məclisin sədri seçilir. Namizədlərin heç biri azı 63 səs almadıqda daxili nizamnamənin 27-ci maddəsində nəzərdə tutulmuş qaydada səs vermənin ikinci dövrəsi keçirilir. İkinci dövrədə heç bir namizəd 63 səs ala bilməzsə, Milli Məclisin sədrinin birinci müavinin seçkiləri keçirilir. Parlamentin sədrinin seçilməsi isə Ali Qanunverici Orqanın qərarı ilə rəsmiləşdirilir. Bu qərarı Milli Məclisin iclasına sədrlik edən imzalayır. Deputatlardan təşkil olunan daimi komitələrə gəldikdə isə onların sayı 15-dir. Bunlar hüquq siyasəti və dövlət quruculuğu, müdafiə, təhlükəsizlik və korrupsiya ilə mübarizə, insan hüquqları, təbii ehtiyatlar, energetika və ekologiya, İqtisadi siyasət, sənaye və sahibkarlıq, aqrar siyasət, əmək və sosial siyasət, səhiyyə, ailə, qadın və uşaq məsələləri, gənclər və idman, ictimai birliklər və dini qurumlar, regional məsələlər, elm və təhsil, mədəniyyət, beynəlxalq münasibətlər və parlamentlər arası əlaqələr komitələridir. Milli Məclisin daxili nizamnaməsinə əsasən azı 25 deputat könüllü birləşərək fraksiyalar yarada bilərlər. Deputatlar majoritar seçki sistemi, ümumi, bərabər və birbaşa seçki hüququ əsasında sərbəst, şəxsi və gizli səs vermə yolu ilə seçilirlər. Milli Məclisin hər çağırışının səlahiyyət müddəti 5 ildir. Hər çağırışın seçkiləri 5 ildən 1 noyabr ayının 1-ci bazar günü keçirilir.